Bismillahirrahmanirrahim. Allah'ın salamı, rəhməti və bərəkəti üzərinizə olsun. Beynəlxalq alış-veriş kanalımızda bugün sizə təqdim etdiyimiz videoda beynəlxalq deyil, ölkə daxili poçt göndərişi haqqında bir nümunə təqdim edirik. Və gördüyünüz kimi bu Azərpoçta məxsus bir bağlamadır. Bağlama Azərpoçta məxsusdur, amma içərisindəki jurnal Aynispress nəşriyyat evinin istehsalı olan, çapı olan Kərvan jurnalıdır. Bəli, gördüyünüz kimi ünvanım qeyd olunmuş yazı əsasında bu jurnal gəlib mənə çatıb. Sizin də iştirakınızla jurnalı açar. Qeyd edeyim ki, bu jurnalın mənə gəlib çatmasında bir qədər, bir neçə gün ləngimə olur. Dəqiq deyə bilmərəm bu ləngimə Azərpoçtandır, yaxud redaksiyadan, amma hər halda bu bağlama mənə bəzi aylarda gec gəlib çatır. Bəli, gördüyünüz kimi bu Kərvan jurnalıdır və Kərvan jurnalının bu noyabr 2014 buraxılışında məhz Məhərrəmlik ayına aid məqalələr yerini tapıb və baş redaktor Hacı İsmail Əhmədova da təşəkkürümü bildirirəm ki, bizi belə dəyərli məlumatlarla hər zaman məlumatlandırır. Bəli, salam olsun ağamız İmam Hüseyn əleyhissalama. Jurnal haqqında ətraflı məlumat verməyəcəyəm. Hər halda üz qabığından da görünür. Jurnal gözəl jurnaldır. Bütün redaksiya heyətinə salamımı və minnətdarlığımı bildirirəm və sizlərə də bu jurnal abunə yazılmağa çağırıram. Çünki bu məhz doğru yolla gedənlərin jurnalıdır. Bəli, haqq-ədalət uğrunda vuruşanların haqqında bu sayda məlumatlar yazılıb və bir də arzum budur ki, bundan sonra bu jurnal, ümumiyyətlə ölkə daxilində abunə olunan jurnallar, qəzetlər vaxtı-vaxtında ünvanlara çatdırılsın. Bilmirəm bu işdə bir qədər ləngiyən kimlər olur. Hər halda istəyərdim ki, belə ləngimələr daha olmasın. Gördüyünüz kimi Kərvan jurnalına abunə olanlara hədiyyə də təqdim olunur. Yəni bu jurnala abunə yazılmaqla çox şey əldə etmək olar. Ən əsası isə maariflənmək. Bəli, heç bir intriqaya yol verilmədən haqq-ədalətlə yazılmış məqalələrin hesabına azad fikirlər əldə edə bilərsiniz. Sağ olun, Allah amanında.